Şehit yüreği, şehit çönüller aynasındadır. Bakının yolları kana boyandı. Sanki bir anda hayat dayandı. Ata anaların yüreği yandı. Hiç ve unutulmaz o kanlı yavrular. Hiç ve unutulmaz o ilmi yavrular. Körbe koda demeyip öldürdüler. Ananın önünde balan dövdüler. Heç kimə adım-adam əziyyət etdilər. Heç vaxt, heç vaxt unudulmaz o qanlı yalvar. Heç vaxt unudulmaz o ilmi yalvar. Güllə elə ələndi, yer göy qana bələndi. Dünyanın işinə bax, uşaq da güllələndi. Güləşdim, qara düşdü, taleyim dara düşdü. Elin ağır bəlası 20 yanvara düşdü. Dövlət oldu, əliyalım xalqlar yüzünü təkdirdi. Bunlardan, bunların arasına məktəbli zahidlər də var idi. Onlar yıqar və mali çərdirdilər. Odun yığır, borcu yoldaşları ilə onu meydandakı insanlara parmak istəyirdilər. İlqar və yoldaşların yüzünü Əsrlərdən bəri o qanlı bayraq hər salır, hər qırır dağlanalara. Haqsızın önünə haq alaraq haqqının qalası qurdu şəhidlər. Qatil cülləsinə qurban gedərkən gözünü sabahdan tikdi şəhidlər. Üçrəngli bayrağa öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalım ölünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə. Həqiqət uğrunda ölümləri ilə, ölümü çamına çəkdi şəhidlər. Dünən qərbdən da 20 yanvar gecəsi, al qana boyandı torpaq, 20 yanvar gecəsi, illər ötdükcə səğar mülkü. Yaralar, lan yüzün kesilir, unutulmaz həmin zaman.
toprağı organlarıyla vesen torbağına çekişirler. Hüner gayret heykelim şehitler hıyabanı. 20 yanvar halkımızın şeref ve kahramanlık sennamesidir. Həmin faciədən 31 il ötür. Lakin 20 yanvar yaddaşlardan silinmir. Əksinə, yaddaşlara daha da möhkəm həcc olunur. O şənbə gecəsi dinc xalqa divan tutuldu. Neçə-neçə vətəndaşımız şəhid oldu. O gecə tanklar ətrafa dəhşət saçır.